devam edir. İranda keçirilən Fəcir Kino Festivalının ikinci günündə kino rejissör Vahid Mustafayevin Qanlı Yanvar filmi nümayiş olunub. Əməkdaşımız, İran bürosunun əməkdaşı Nəvid Danışver deməli bu festivalda baş verənləri izləyir və indi son məlumatları biz ondan alacağıq. Nəvid, axşamınız xeyir olsun. Salam, sizin de akşamınız xeyir olsun. Nəvid, buyurun, Qanlı Yanvar bugün nümayiş olundu. Təəssüratlar haqda bizə məlumatlar verin və festival haqda son məlumatları bizə çatdırın. Bəli, mən bunu istəyəm deyəm ki, bundan əvvəl də demişdim, iki hissədə olacaq bu festival ki, birinci hissə başlayıbdır, ikinci hissədə bəzi kinolar başlayıbdır və bunlar ekrana çıxıbdır və nümayiş olunubdur. O cümlədən bəzi ərəb ölkələri, ərəb dilli bəzi filmlər. Bundan yanaşı bu sərginin kənarında baş verən bu mərasim, yəni market, bazar, film marketi ki, burada baş veribdir və müxtəlif ölkələrdən burada vardılar və alış-veriş edilər və müxtəlif əlaqələr yaradıblar. Bu kesilir ki, burada cəmatın çoxu buna maraqlıdırlar. Bəzi ekspertlər və bəzi sinematografilər vardılar ki, burada gəlib gedirlər və müxtəlif danışıqlar edirlər. Azərbaycan pavilyonunda ki, INS qrupu da orada fəaliyyət göstərir. Müxtəlif əməkdaşları gəlibdir, burada danışıblar, müxtəlif məsələləri yaparlar və onların əsası budur ki, İran müxtəlif telekanallarında və bəzi saytlarından bu qanlı yanvar haqqında müxtəlif... Nəvid, deməli, bağlantıda texniki qüsur yarandı. Qeyd edeyim ki, İran büromuzun əməkdaşı Nəvid Danışver bizə İranda keçirilən Fəcr Festivalı haqda məlumatları ötürürdü. Qeyd edeyim ki, Azərbaycanın bu festivalda Qanlı Yanvar filmi təmsil edir.